Paytaxtın Sabunçu rayonunun Sabunçu qəsəbəsində cinayət hadisəsi baş verib. Fərdi yaşayış evlərinin birində 17 yaşlı Aysel Məmmədova, 19 yaşlı Elminaz Məmmədova və onların 61 yaşlı nənəsi Laçın Həttimova müxtəlif dərəcəli bıçaq xəsarətləri alıb, hər üçü yaralı ağır vəziyyətdə Sabunçu rayon xəstəxanasına çatdırılıb. Onlardan 17 yaşlı boyun nahiyəsinin xəsarət alan şəxs ilkin yardım göstərilmiş və günün sonunda evə buraxılmışdı. 19 yaşlı şəxs təpə nahiyəsinin həmçinin süd vəzisinin kəsilmiş deşilmiş yarası ilə müraciət edib. O da yardım göstərdikdən sonra hazırda cərrahiyyə şöbəsində müalicəsi davam etdirilir. 61 yaşlı xanımsa vəziyyəti orta ağır olduğu üçün cərrahi reanimasiya şöbəsinə yerləşdirilib. Hazırda onun da müalicəsi cərrahiyyə şöbəsində davam etdirilir. Sabunçu rayon polis idarəsinin 12-ci polis şöbəsi əməkdaşlarının keçirdikləri tədbirlərlə qəsdən sağlamlığa ağır zərər vurmada şübhəli bilinən Elnur Əliyev saxlanılıb. Hazırda əmələ görə cinayət işi açılıb, xəsarətlərin dərəcəsini müəyyən etmək məqsədi ilə müvafiq ekspertizalar təyin olunub, araşdırmalar davam etdirilir.